Bir nəfər tanınmış bir restorana gəlir. Restoranda xidmətlər çox yüksək səviyyədə olur. O restoranda oturur, sifariş verir və yeməyini yeddikdən sonra garson gəlib ondan xidmət haqqında fikirlərini bildirməyin istəyir. O cavab verir. Hər şey çox gözəl idi. Yeməklər dadlı idi amma çörək çox az qoymusuz. Garson bunu özündə qeyd edir və həmin insan o restorana davamlı gəlməyə başlayır. İkinci dəfə garson ona bir neçə dilim çörək qoyur. Yenə sonda ondan xidmət haqqında fikirlərini soruşur. Adam yenə də qəna olmur. Əvvəl 2 dilim çörək qoymağına baxmayaraq, 3-cü dəfə həmin adam gələndə garsonuna 6 dilim çörək qoyur. Yenidə xidmət haqqında soruşur. Yenə də adam qəna olmur və narazılığını bildirir. Növbəti dəfə gələndə garson onun üçün stolun ölçüsündə bir neçə metr ölçüdə çörək hazırlatdırır və o, o hazırladığı çörəyi ortadan iki dilimə bölür və onu süfrəyə verir. Yemək bitdikdən sonra yenə də garson həmin adamdan xidmət haqqında soruşur. Adam isə ona belə cavab verir. Görürəm yenə də əvvəlki kimi iki dilim verməyə başlamısınız.